Əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağı. Ermənistanın tanınan saytlarından olan news.am xəbər portalı Azərbaycanlı hakerlər tərəfindən çöktürülüb. Qarabağ haker komandası erməni xəbər portalını çöktürərək saytın əsas səhifəsində İlham Əliyev, Qarabağ Azərbaycandır, Prezident İlham Əliyev, erməni əsgəri ölmək istəmirsə, qoy Azərbaycan torpaqlarını tərk etsin qeydlərini ingilis dilində yazıblar. Səhifədə həmçinin milli qəhrəman Mübariz İbrahimovun fotosu paylaşılaraq onun adı yazılıb.